Beynəlxalq Abidələr və Tarixi Yerlər Günü münasibətilə Qaxda bu diyarın hər daşı, hər gürşəsi bir tarixdir adlı regional tədbir keçirilib. Mədəni irsin qorunması, inkişafı və bərpası üzrə Dövlət Xidmətinin Qəbələr Regional İdarəsinin təşkilatçılığı, Qax rayon icra hakimiyyətinin dəstəyi ilə keçirilən tədbirdə regional idarənin xidməti ərazisinə daxil olan rayonların aidiyyatı qurumlarının nümayəndələri iştirak ediblər. Əvvəlcə Heydər Əliyev mərkəzinin qarşısında təşkil olunan sərgiyə baxış olub. Ardınca çıxış edənlər bildirib ki, bugün mədəni irsimizin qorunması, inkişafı və təbliğ istiqamətində dövlətimiz tərəfindən təxirəsalınmaz tədbirlər görülür. Çıxışlardan sonra tədbir iştirakçıları Abidələr Xalqı, Xalq Abidələr Yaşadır adlı video çarxa baxırlar. 2023-cü ilin Heydər Əliyev ili elan edilməsi ilə əlaqədar Qəbələr Regional İdarəsinin təşəbbüsü ilə Sönməz Günəş devizi altında uşaq, yeniyetmə və gənclər arasında keçirilən rəsim və əl işlərindən ibarət müsabiqənin qaliblərinə mükafatlar təqdim olunub. Tədbir çərçivəsində daha sonra Qax rayonu ərazisində yerləşən tarixi abidələrə ekskursiya təşkil edilib. Qax rayonunda tarixi abidələrdən ibarət abidələrin foto şəkilləri, onların müxtəlif maketləri sərgilənib. Eyni zamanda abidələrin qorunması sahəsində, abidələrin qorunması mövzusunda görüş təşkil edildi. Bu görüşün Qax rayonunda keçirilməsi də təsadüfü deyil. Qax rayonu qədim tarixə malik tarix mədəniyyət abidələri ilə zəngindir.